Amma ki belə bilirdin ki belə bir tipaj, belə bir obraz ya, var hansı ki mənim həm də qulaq asdığım adamlar tamam fərqlidir yəni ki. Daha çox kimə qulaq asırsınız? Bax Zamik. Çox maraqlı olur. Bayaq seçdiyim mahnılardan biri. Bayaq seçdiyim anlara onların ümumiyyətlə dəstə xətti belə deyək hamısının xoşuma gəlir. Necə orada canlı alətlər axırıncı mahnı indi verəcək hansını ki. Çox xoşuma gəlir o stilistika. Get like yoxsa sən seçdin? Get like. Get like. Farrell Williams və və sonra ümumiyyətlə həddindən artıq çox deyə mənim yəni Seyran da sənin də yəni ki özüm məsələn Sting-dən ötürü rəyim gedir. Super ifaçıdır. Elə bir ifaçıdır ki, amma onu sevir. Sting ümumiyyətlə mən Timber xəstəsiyəm. İstəyir orada qızıl xırdalasın, yəni Timber gözəl olmadısa mən ona qulaq asa bilmirəm. Yəni o qədər də var. Əslində bu dəqiqə danışsaq. Mirakerin. Yəni ki, hə, təddindən artıq. Mirakerin, Mirakerin adını çəksəydin, sən İskəndərdə birinci yerdə lider idin artıq. Yəni İskəndər elə bilsin ki, mən onun adını çəkdim. Yox, qəlbimdə var. Qəlbimdə çox. Demək istəyirdi sadəcə çox adamı. Yəni qəlbimdə çox izlədiyim, sevdiyim bir ifaçıdır. Dördən super ifaçıdır. Yaxşı. Amma eyni zamanda da mən durum danışmayım. Mən onlara bütün günü qulaq asıram yox. Mən öz musiqimi sevirəm. Bəzən öyrənib bunu deyirlər, amma bu belə deyil, bu məni tanıyan insanlar bilirlər ki, mən musiqiyə gələndə mən Şövkəti sevib gəlmişəm, Mirzə Babayevi sevib gəlmişəm, Rəşid Beybidovu sevib gəlmişəm və onların musiqi dünyasına vurulub mən bu sənətə gəlmişəm, muğam dünyasına vurulub, mən özüm muğamı bitirmişəm. Asif Zeynallı adına musiqi texnikumunda və yəni onu demək istəyirəm ki eyni zamanda ən çox yəni özümüzünkilərə qulaq asıram və özümüzünkiləri sevirəm. Onun xaricində təbii ki mütləq qulaq asmam. Gərək musiqiçi hər janra qulaq asın. Dünya musiqisindən də təbii ki xəbəri olsun. Aha, mütləq. Bu hamısı rəsmidir. Bunlar hamısı rəsmi işlərindir sənin. Biraz qeyri-rəsmi və biraz belə nədən danışaq. Uşaqlıqda samokatın olub. Hə. Özün düzəltmisən yoxsa kimə səfər edirsən? Doğrudanmı? Hələ sim arabam da olub. Nə olub? Sim araba olurdu ya. Aha. Var idi sizə. O necə olurdu? Nə yadıma salıb dərin. Hə, hazırlayırdım belə. Bu yəni rolu uzun olurdu sim, ayaq üstə dururdum. Araba düzəldirdim də simi. Maşın düzəldirdim. Salka. Özüm düzəldim. Hamısı olub. Hamısı. Hamısı olub. Onlar nə vaxt bitdi? Onlar bitdi. O maşın ümumiyyətlə 6-7 yaşında bitdi təbii ki. 7-8 yaşında sim getdi. No, amma öbürlər 14 yaşına kimi. 15 yaşında ümumiyyətlə mən, yəni məhəllədə məni görməzdiniz. Yəni uşaqlarla. Ancaq öz işimdə idi. Ancaq sırf marağın yanında bu zaraqlı bu sənətə. Tamamilə başqa şeylər axtarırdım. Yəni ki, hakimdən nəsə öyrəndim. Amma futbolda heç vaxtı qalmurdun, 100%. Yox, futbolu oynayırdım. Çünki amma 18 yaşından, belə 17 yaşından, 16 yaşından futbola da son qoydum. Aha. Amma son illərdə biraz oynamışam. Yenə də o. Amma mütəmadi yəqin dost tanışla yığışıb oynayırsın. Hə, olur, arada olur. Mən bayağı dedim ya, 5 manatdan açıb bir dənə stadion tapırsınız oynayırsın. Sağ ol. Stadion kimsə danışır, sonra komanda kimsə danışır. Və ümumiyyətlə mən belə getsə uşaqları da pulla, oyunçuları ki pulla. Yəni oyunçuları pulla, hədə pulla alacaq, transfer edib öz komandasında oynayacaq. Sən komanda yığmısan yoxsa elə yığacaqsan? Var komanda. Var mı komanda? Əlbəttə. Doğrudan? Çempionatlara qoşulursan oynayırsan. Yox, elə yox. Hə, beləcə öz oynayırsan. Onda yaxşı da, onda neçə nəfərdir sizdə komandada? 6 da var, 9 da var. Nə qədər istəsiz. Əziz dostlar, bu Zamik professional futbol mütəxəssisidir. Yox, da indi Sezar Asadilərdə. Ümumiyyətlə, Bert Fox qalmalıdır, yoxsa getməlidir. Yəni, top verilişində ən çox müzakirə olan məsəl budur. Bert Fox Azərbaycan millisində qalmalıdır, yoxsa getməlidir. Kim qalmalıdır, getməlidir? Bert Fox. Sən sual verirsən, Zamik kameranı axtarır yerə. Bu kamera haradadır? Qardaş, bax, kamera buradadır. Bu papağı görsən burada. Ki, mənim maraqlıdır ki, bura nə yazılıb? Bura yazılır, go mapaz. Bu getdi, bax, indi gedəcək, dalınca gələcək. Bunlar hamısı efirdə görsənirdi. Bəli, əlbəttə, SMS seyir ala, bu görsənir, 89-99, 89-98. Azər seyir, bax seyir, nar, hansını istəsən göndərə bilərsən SMS-ləri. SMS də var, elə SMS demişkən SMS-lərimizi bəlkə çarpıq az saytı. Hə, buyur İskəndər. SMS-lərimiz var, gəl SMS-lərimizi oxuyaq. SMS-ləri oxuyaq və yekun aşaq. Sual da var idi, yoxsa...
SMS-ləri oxu. SMS-ləri oxu. Salam Siran, san Zamik, mən Raisənin ən yaxın dostu Firayam. Mən də sizi çox istəyirəm. Raisə balaca olanda qardaşının toyunda oxumuşduz. Burada Raisə Leyla'ya salam göndərin, zəhmət olmazsa. Böyük salamlarımı göndərirəm. Bir yerdə xoşbəxt olsunlar. Nəbim, böyük sevgilər. Bayramımız mübarək. Bəli. Başqa növbəti SMS-lərimiz var. Bəli. İndiyənə kimi yadımdadır, yadımdan çıxmır. Siz qara kostyum geyinmişdiniz. Burdan Firaya və Leyla'ya salamlar. Zəhmət deyilsə, sən necə də gözəlsən. Firaya, Firaya sonra kimə? Firaya, bir də Leyla'ya. Leyla'ya salamlar. Bayramınız mübarək. Bir də qara kostyum geyinib elə yeri gəlmişkən. Hal-hazırda burdan ciddi tədbirə gedirəm. Ona görə daha gəlir. Ümumiyyətlə, mən də həyatda Çox kostyum işbirliyi vermiş. Çox vaxt verilişlərdə də, belə verilişlərdə də ümumiyyətlə necə gəldi geyməyi sevirəm. Hə, amma ciddi tədbirlər olanda təbii kostyumlar. Hər bir ümumiyyətlə məkanın öz dress kodu var və o dress koda uyğun. Yəni burdan çıxıb vaxt olmadığına görə bəli, artıq bəli, bəli, əlbəttə ki, bəli. Və salam Seyran, salam İskəndər, salam Zamik. Yazdı bunu bizə tanışçımız Ayxançıq yazdı. Salam, sən axşamınız xeyir, qonağınız da salamlayıram. Bacımın ad günü münasibəti ilə təbrik edirəm və xahiş Zamikdən sən necə də gözəlsən mağınızını canlı səsləndirin. Bu inamı canlı istəyirəm. Hə, hə. O təb gəlmir. Ümumiyyətlə, mən də əlbəttə ki, Ayxançıq bacısını burdan təbrik edirəm. Uzun ömür, can sağlığı həyatında uğurlar və həmişə sevinsin, gülsün və xoşbəxt olsun, belə deyim. Biz də qoşuluruq. Qoşuluruq əlbəttə, İskəndərin dedilər hamısı. Qoşuluruq və ürəkdən. Bayramınız mübarək. Ad günü mübarək. Zamik ancaq bayramınız mübarək. Ad günü deyə qardaş. Ad günü. Hadi, bayram ad gününə qarışıb da. Ay, sağ ol, Və davam eləyək. Tixoniya yazır bizə. Axşamınız xeyir, Seyran, Sanik, Bratik və Zamik. Burada dıb-dıb yazıb Seyran. Dəli balam, pis balam. Dıb-dıb-dıb ritimdir də yəqin. Dıb-dıb-dıb. Bəli, və Zamik, xoş gəlmişsən. Sənin mahnılarını bəyənirəm. Sənə işində uğurlar və yeni hit mahnılar arzu edirəm. Təşəkkür edirəm, sağ olun. Tixoniya yazdı bunu bizə. Bayramınız mübarək. Bayramınız bir daha bayramınız mübarək. Bəli, və növbəti ismimizi oxuyaq. Salam san qonağınızı salamlayıram. Bugün bacımın ad günüdür və sən necə də gözəl səmanısını səsləndirir. Bu yerə də təkrar gəlir SMS. Bəli, belə. SMS yoxdur. Yekimləşək, get like səslənsin, yoxsa ikisi də səslənsin, yəni necə? İkisi də arda-arda səslənsin. Onda gəl axırda səslən, yoxsa burada dinləmək istəyirsən hal-hazırda. Go. Ben necə? Burada dinləyim, gedim də mən. Hə, olar. Olar. Onda savaşaq. Onda iki mahnı səslənsin. Efirə qoşulacaq, sağollaşacaq və təbii ki, qoşuluruq. Bəlkə sağollaşaq verək gedək. Necə rəisdir? Necə rəisdir? Necə sağollaşaq arda-arda verək. Hə? Yəni mən deyim ki, sən dinləmək istəyərdin, yəni. Buradayam da dinləyirəm. Buradasan. Onsuz da hələ ki buradasan. Okay. Bəli. Onda zəni. Mən sağollaşıram, yo sağollaşaq sonra da. Buyur. Mən sağollaşım, buyurun. Ay qardaş. Mən başa düşmədim. Siz neyinizsiz? Bilərsən imkan deyil. Mən öz təşəkkürümü bildirirəm sənə. Sağ ol. Təşəkkürümü bildirirəm ki, vaxt elədin, gəldin. Çünki bayramımız mübarək. Ay sağ ol, bayramın mübarək. Və minnətdaram, çox sağ ol ki, bayramın mübarəkdir. Və bayram mübarək olan zaman sən gəldin. Bizim firmamızda oldum və mən sənə şəxsən. Mən belə cümlə işitməmişdim. Bayramın mübarək olan zaman sən gəldin. Boşuram da, düzgün şeyləri. Maraqlı idi. Kreativ insanlar. Neyse, sözüm canı nədədir? Sözüm canı ondadır ki, vaxt elədin, gəldin. Düzdür, biz değişirdik. Ay Seyran, ki, olar sabah axşam olsun. Olar saat 6-da gəlin. Peki, saat 4-də gəlin. Və axır bir gəldin, çıxdın. Nəhayət gəldim, doğrudan da bu aralar işimiz çox dəddindən artıq. Biliriz ki, bayram vaxtları çəkilişlərimiz olur, tədbirlərimiz olur. Biz də çalışırıq ki, insanların bayramlarına bayram qataq. Daha da maraqlı olsun. Onlar evdə oturarkən, televizora baxarkən bizləri izləsinlər və biz də onlara yaxşı-yaxşı mahnılar ifadəyək. Və ona görə həddindən artıq işim çoxdur. Və nəhayət ki, gəldim, çıxdım, çox sevinirəm. Ki sizinlə tanış oldum və bu kollektivlə tanış oldum. Seyranla da ki artıq neçə illərdir dostum. Seyran həmişə sizə haqqında müsbət fikirlər söyləyir. Təşəkkür edirəm. Sağ olsun. Qarşılıqlıdır. Mən bir daha sizə təşəkkür edirəm. Sizin işinizdə sizə uğurlar və inanıram ki tez bir vaxtda milyonlarla sizin izləyiciniz olar inşallah. Olacaq da.
Və bütün xalqımızı bayram günü münasibəti ilə ürəkdən təbrik edirəm. Həm rəylik günümüz mübarək olsun. Neçə belə bayramlara çıxaq. Arzu edirəm ki, can deyək, can eşidək, mehriban olaq, bir-birimizi dəstəkləyək. Bir-birimizi hər xalqdan yüksək tutaq. Amin inşallah. Birinci biz gəlik, sonra bizdən sonra kimlərsə adını sayalım. Ən azından hər bir insan ən azından bir az da olsa öz ölkəsinə, öz mədəniyyətinə və öz xalqına hörmətlə yaşamalıdır və sevməlidir. Biz beləyik əslində, beləyik, amma bəzən olur onlara da. Yəni, onlar arzu edirik, hə. Mən də elə ona söz. İskəndər, bəli. Mən sənə də təşəkkür edirəm ki, bugün mənə kömək oldun hər zamanki kimi. Bir yerdə biz İskəndərlə qonaqları qarşılayırıq və çox bir qısa... Amma gələndə İskəndər məni qarşılamadı. Yox, çünki mən yuxarıda başqa işləri görürüm. İskəndər burada artıq hazırlıq işləri görür. Çünki biz bir-birimizdən aradasa asılı oluruq da efir zaman. İskəndərə mən hər zaman efirdən sonra öz çox sağlığımı bildirirəm. O da mənə çox sağlığını bildirir, amma yenə də efir vasitəsilə çox sağ ol deyirəm. Zamiq, təşəkkür edirəm. Allah razı olsun səndən. Minnətdaram ki, gəldin. İnşallah ürəyin nə vaxt istədi, gələ bilərsən, qonağımız ola bilərsən. Bura hər halda burdakı auranı sən hiss elədin ki, burada biz nə qədər rəsmi olsa da çalışırıq, orada o qədər biraz sərbəst olaq. Ürəyin istədi, gəl, çaydan da dada bilərsən, lazım olsa, ürəyin nə istəsə gəl, bu pultu arxasında da otura bilərsən, özünü ötürəm. Hamısını minnətdarıq. Çox sağ ol və bir daha yeni il mübarək. Görüşmək üzrə, bayram.